Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsinin iki müstəntiqi Zaur İslamov və Rüfət Nuriyev barəsində araşdırmalara başlanılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, nazirliyə hər iki şəxs barəsində vətəndaşların şikayətləri daxil olub. Daha sonra nazirlikdə araşdırma aparılıb və toplanan materiallar baxılması üçün baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinə göndərilib. Hər iki şəxs idarəyə dəvət olunub və hazırda onların barəsində araşdırma aparılır.